Hörmətli izləyicilər, 89 min manata bu gün bazarda necə ev ala bilərsiniz? Elanları hər halda izləyirsiniz. 89 min manata 40-45 yaxşı halda, yəni düşmə təklif tapsaz 50 kvadrat metrlik mənzil tapa bilərsiniz, düzdür? Mən isə sizə 65 kvadrat metrlik mənzili təmirsiz mənzildən də ucuz. Üstəgəl qanuni 2 otaqlı və 3 otaqlıya düzəldilib, bütün otaqların müstəqil pəncərəsi var. Plus da mətbəx mebeli, yataq mebelləri tam olaraq mənzildə quraşdırılmış vəziyyətdədir. Bax, bura mənzilimizin studiya zalıdır. Qarşısında açıq eyvan sahəsi var və mənzilin mənzərəsi də mükəmməldir. Belə bir eyvanı qarşısı tam olaraq açıq və göl mənzərəsi sizi qarşılayacaq bu mənzildə. Belə bir zal, mətbəx tavana qədər yığılıb və texniki avadanlıqlar quraşdırılıb. Görürsünüz, zalda iki pəncərə var. İstəsəniz buradan kəsib mətbəxlə zalı ayıra da bilərsiniz. Koridorun hamam otağının döşəməsi döşəmədir. Giriş qapısının qarşısında yerləşir mənzilin hamam sanuzeli. Tam təmirlidir və bütün aksesuarlar tam olaraq quraşdırılmış vəziyyətdədir. Xırdalan şəhərində AF kompleksində yerləşir. 13 mərtəbəli binadır, 4-cü mərtəbəsində. Mərtəbəsi də idealdır. Yəni lifti, yeraltı, yerüstü avtomobil dayanacağı. Bu kompleksi tanıyanlar bilir. Kompleksin daxilində bütün yaşayış obyektləri mövcuddur. Parkı, restoran, kafe, məktəb, klinika, yəni nə gündəlik həyatda sizə nə lazım olursa, gündəlik həyatda və yaxud da gündəlik həyatda lazım olmayan bütün obyektləri, bütün yaşayış obyektlərini bu kompleksin daxilində tapa bilirsiniz. Bax, burada yataq otağıdır, kiçik yataq otağı, çarpayısı qoyulub, pəncərəsi var, qarşısı tam olaraq açıqdır. Bütün pəncərələrin qarşısı tam olaraq açıqdır. Gedək növbəti, nə deməli, yataq otağına da baxaq. Burada yerləşir böyüklər üçün nəzərdə tutulmuş yataq otağı, mebeli tam şəkildə qurulu, quraşdırılmış vəziyyətdədir. Bax, belə yataq mebeli quraşdırılıb. Burada da xırda mebellər var. Qiymət 89 min, hörmətli izləyicilər. 89 min manata bu gözəl mənzili sizlərə təklif edilir. AF kompleksində 4-cü mərtəbədə bu gözəl mənzili əldə etməyə tələsin. Bax, belə təkliflər yalnız və yalnız bizdə olur. Almağa tələsin. Sağ olun, salamat qalın.